31 il əvvəl itkin düşmüş hesab edilən və şəxsiyyəti dəqiqləşdirilməmiş şəhid Səfərov Cahangir Səfəralıoğlunun nəşinin qalıqları Ağdam rayonunda dəfn olub. Quzanlı qəsəbəsindəki şəhidlər xiyabanda keçirilən vida mərasimində rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Cahangir Səfərov 1942-ci ildə Ağdam rayonunun Yusifcanlı kəndində anadan olub. 1993-cü il iyunun 12-sində Ermənistan silahlı bölmələri tərəfindən Yusifcanlı kəndinin birinci dəfə işğalı zamanı itkin düşüb. Onun nəşinin qalıqları Xankəndi şəhər ərazisində aşkar edilib. Atam kəndə ermənilər girəndə düşmüşdü, girov düşmüşdü. Yusifcan, Ağdam rayonu Yusifcan kəndi orada düşmüşdü. Bir il əsirlikdə qaldı. 93-də getdi, 94-də xəbər gəldi ki, ölüb.